Yanğında zəhərlənən və ölənlər olduğu üçün hadisə yeri ilə yanaşı çəkiliş qrupumuz şəhərin xəstəxanalarında da gün ərzində işlədilər. Yaralılar arasında bina sakinləri ilə yanaşı Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da olub. Nurlan Rafiqoğlunun sujetini təqdim edirəm. Bakının Binəqədi rayonu Azadlıq prospekti 200/36 ünvanında yerləşən hündür mərtəbəli binada baş vermiş güclü yanğın nəticəsində xəsarət alanlar paytaxtın bir neçə xəstəxanasına yerləşdirilib. İlk baş çəkdiyimiz səhiyyə ocağı bir saylı şəhər xəstəxanasının toksikologiya şöbəsi oldu. Çəkiliş zamanı bir neçə təcili tibbi yardım maşınının bura tüstüdən zəhərlənən şəxsləri gətirdiyini müşahidə etdik. Gətirilənlər arasında Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da var idi. Xəstəxanadan verilən məlumata görə şöbəyə gətirilənlərin əksəriyyətinin vəziyyəti kafi olaraq qalır. Növbəti üst tutduğumuz tibb mərkəzi elmi tədqiqat, travmatologiya və ortopediya institutu oldu. Bura biri Fövqəladə Hallar Nazirliyinin əməkdaşı olmaqla 4 nəfər müxtəlif bədən xəsarətləri alan şəxslər gətirilmişdi. Artıq onların ad və soyadları da məlumdur. Əliyev Səmadət Vaqif oğlu 84-cü ildəndir. Bu sol diz oynağının əzilmiş yarası, yaraya birincili baxış keçirilibdir, tikiş qoyulmuşdur. İkinci xəstə Nəbiyev Qudat, Allah verdi oğlu. Üçüncü xəstə isə Kərimov, həmin xəstədə çiyin nahiyyəsinin əzilməsi ilə müraciət etmişdir. Hal-hazırda təkrarlı bir xəstə müraciət etmişdir. Serevlyonov Aleksandr, 72-ci ildəndir. Hadisə zamanı üz nahiyyəsindən yanıq xəsarət alan şəxs 5 nömrəli xəstəxananın yanıq şöbəsinə gətirilib. O, ilkin tibbi yardımdan sonra evə buraxılıb. Yanğın zamanı xəsarət alan iki şəxs Binəqədi rayonu 6 saylı Məlikov adına Şəhər Birləşmiş Xəstəxanasına tüstüdən zəhərlənmə diaqnozu ilə daxil olub. Birinci xəstə Sadıqov Ülvi 1992-ci ildə hal-hazırda rəhnəməsi şöbəsindədir. Deməli, tüstü zəhərlənməsi diaqnozu ilə vəziyyəti orta ağırlıqlardır. İkinci xəstə Qocayev Şahin. Bu xəstə də 90-cı ildəndir. Hal-hazırda bunun rəhnəməsi şöbəsində yerləşdirmişik. Bunun vəziyyəti nisbətən kafidir. Yanğın zamanı yaralananlara yardım edənlərin özləri də xəsarət alıb. Kimsə evində oturub gözləmən mövqeyə tutmuşlarsa, bunların demək olar ki, 90-ı, 100-ü sağdır. Kim ki, bloka qaçmışdı, onlar tutudan çox həyəcandan zəhərlənib ölmüş. 30-dan yaxın insan yaralanmışdır, onların içərisində bizimlə məşəşələr. Səhiyyə Nazirliyinin mətbuat xidmətindən ən son verilən məlumata görə, hadisə zamanı 14 nəfər dünyasını dəyişib.